Komandaya, komandası görüşə çox yaxşı başladı əslində. Ümidlər çox idi, amma sanki həmin epizoddan sonra komandada məlum səbəblərdən gerilənmə hiss olundu. Ümumiyyətlə oyun haqqında təəssüratlarım və o penalti epizodu olmasaydı görüş necə davam edəcəkdi? Bax, bu fikir maraqlıdır. Birinci oyundan sonra 6-0 məğlub olmuşduq. Bu oyuna tam ciddi konsentrasiyalı, motivasiyalı hazırlaşmışdıq. Hər şey yaxşı gedirdi, oyun yaxşı başladı bizim üçün. Top saxlamağa çalışırdıq. Michelin gözəl gol imkanı oldu. Yəni top dirəyə dəyməsəydi oyun tam fərqli ola bilərdi. Amma 15-ci dəqiqədə sonra, yəni bu penalti veriləndən sonra həm qırmızı kart doğrudan da komandanın bütün planlarını alt üst elədi. Çox çətin oldu. Chelsea kimi komanda qarşı oyuna 10 nəfərlə oynamaq çox çətindir. Hətta 11 nəfər oynayanda komandalar əziyyət çəkir. Amma yenə də vuruşurduq axıra kimi, baş məşqçinin tapşırıqlarını yerinə yetirməyə çalışırdıq. Əlbəttə 10 nəfərlə çox şey eləmək mümkün deyil. Yorğunçuluq tez gəldi və qollar buraxmağa başladıq. Yəni bizim üçün dərs olacaq. İnşallah gündən günə bərkiyirik və ancaq gələcəyə doğru gedəcəyik. Əlbəttə ki, qarşıda daha bir qarşılaşma var. Biz hər zaman Qarabağın bir tarix yazdığını qeyd edirik. Çempionlar Liqasında qrup mərhələsi oynayır bu komanda. Azərbaycan futbol tarixində ilk belə bir hadisədir və artıq növbəti görüş qrup mərhələsində sonuncu olacaq Çempionlar Liqasında. Bu dəqiqdir, amma istəyir əlbəttə ki, həmin görüşə hazırlıq barədə də artıq yəqin ki, müəyyən məqsədlər qarşıya qoyulub. Son 3 görüşdə qırmızı vərəqələr mane olsa da, hər halda Romaya qarşı yəqin ki, daha diqqətli olacaq komanda. Əlbəttə ki, Romaya qarşı, yəni axırıncı maçda Liqa Çempionluqda. Ona görə də inanıram ki, ancaq yaxşı əhval-ruhiyyə ilə maça hazırlaşacağıq. Az vaxt var. Yəni, artıq Roma komandanı da analiz eləmiş ki, bilir necə futbol oynayırlar. Yəni, oyuna qədər hələ daha da çox ətraflı məlumat toplayacaq. Bugünkü görüşdə də çox şanslıdır, deyim. Yəni, Atletico Roma görüşü. Yəni, Atletico bünlərim xal itirsə, yəni, matematik olaraq Qarabağda üçüncü yer tutmağa şans var. Yəni, biz ancaq irəli baxırıq, yəni bugünkü məğlubiyyətlər ancaq bizi möhkəm edirlər. İnanırıq ki, gələcəkdə daha yaxşı iş olacaq. Maksim, bəlkə də qrup mərhələsindən öncə hər kəs vəziyyətin daha qəliz olacağını düşünürdü, çünki Qarabağ komandası belə nəhəng klublara qarşı mübarizə aparırdı. Amma hər halda bu görüşlərdən sonra komanda da özünə inam hissə yarandı və bu növbəti mövsümlərdə öz sözünü deyə bilər. Düzdür, yəni qrupu görəndə çox adam deyirdi ki, artıq oynamağa dəyməz. Amma gördüyünüz kimi, 3 oyunda aldıda 10 nəfər oynayırıq. Yəni 11 nəfər olsaydı, daha da inanırım görkəmli futbol nümayiş etdirəcəkdik. Futboldur, yəni hər şey olur. Çox sağ olun, təşəkkür, uğurlar.